Öncəliklə yayımı xahiş edirəm, bəyənin və paylaşın, auditoriyamızı genişləndirək. Cəmaatın başı qarışıbdır, 50 yaşında adam, nə 17, 18, 17 yaşında bir qızdan evlənibdir. Cəmaatın başı qarışıb buna. Bütün hamı bunu paylaşır. Ay qardaş, bəyəklər o adamın qohumundan evlə, necə deyim, danışdım mən, qohumundan, həmən o kişinin. Ana tərəfdən qohumuydu. O milyonçunun. Deməli, Moskvada çox obyektlər var onun. Xırdalanda çox obyektlər var onun. Hal-hazırda Gədəbəyin o bazar yerini zad alıb satmaqla məşğuldur. Görün, nətər, bunun arxasında hansısa məmur var, yoxsa bu belə ola bilməz. Gördüyünüz kimi qız da özü etiraf elədi ki, qız da etiraf elədi ki, mən bir il bundan qabaq tanış olmuşam Antalya'da. Şey istirahətdə olanda, hə, sən Gədəbəydə evin başına uçur, səni istirahətə kim aparmış deyilə? Gördükdə nə evin başına uçur, səni kim aparmış deyilə istirahətə Antalya'ya? Mənim nəslimdən bir nəfər ora gedib çıxamayıbdır. Hə, mənim kəndimdən bir nəfər ailənin üzvü, ya kəndimin hansısa bir fərdinin nəslindən kimsə gedib o Antalya'ya çıxa bilməyib. Sən nə tərk ev çıxsan o Antalya'ya? Gör qıza bax, deyir, keçən il 17, onda 16 yaşı var imiş, ha. Antalya'da deyir, tanış olduq. Deməli bu ki, bunu Antalya'da aparıbmış. Ha, qohumunun səsi var, ha, ki məndə. And olsun Qurani kərimə. And olsun Qurani kərimə. Səsi var məndə. Deyir, yalan deyirlər. Bir il bundan qabaq olub toyları. Bir il bundan qabaq evləniblər onlar. Bir il bundan qabaq evləniblər onlar. Bu yalan deyir. Bir il bundan qabaq çıxıb gediblər Türkiyədə də, yəni kayf tutar, körpə qızdır da, 16 yaşında qızdan minişə-minişə düşüblər, 50 yaşında adam yalaşa-yalaşa düşüblər Türkiyəyə. Türkiyənin çöllərinə, Rusiyadan belə gəziblər. Belə yaxşı, qız belli bir gün, yəqin ki səsini, burada qoy verim də səsini, istəyirsə verim səsini, bunu zəhləm gedir bunlara. Bunu səsini verim efirə, baxın da. Baxın, eləcə bunun səsinəcə baxın, əzəm vətən, görün nə deyir, hara getdi bu qızın? Bircə dəqiqə, burada olmalıdır, bircə dəqiqə, səbr edin. Aha, görə buradadır mı, buradadır mı, buradadır mı, baxaq ki, hara getdi bu qan, hə, bu da buradadır, gəlin baxaq. Kurallara görə, kurallara görə səsi verirəm Ayfirə. O kişini sizə cəlb eləyən nə oldu? Mənim o kişiyi mənə cəlb eləyən o kişinin oturuşu, duruşu, hörməti, bəyliyi, cənablığı, ali cənablığı özümə parmağı. O usturağın qız usturaq. Sən 50 yaşına kimi bir adamın oturuşunu, duruşunu bəyənənmədin mi? Ha? Sən 50 yaşına kimi Gədəbəy və Azərbaycan kişilərinin, illa da Gədəbəy kişilərinin oturuşunu, duruşunu, alicənablığını bəyənənmədin mi sən? Gör nə deyir, ha? Anası da qızın çıxdı xalqı təhqir elədi, özü də xalqı təhqir eləyir. Hələ cəmat da məhkəmə ilə qorxudur. Mənim bax, bu şeyimin başını əmərsən nəsillikcə. Göt qızı göt, ikinizin də nəslinə geyindirimsin. Sizin nəslinizdə kişi olsaydınız belə qəhbəli eləməzdiniz. Şirələ cəmaatı məhkəmə ilə təhdid edir. Onda bütün hamı səni söyür ölümünü dirini. Dava yarım milyon adamı verməyə kəmiyə. Cırırın qızı cırır. Deyilən vətən, baxın ha, anası da təhqir elədi. Özü də təhqir eləyir. Görün nə qədər qatıqdır, qatıq qızı qatıqdır da. Nə olsun indi, yaşı cavandır, mıtığı var da. Mıtığına görədir də, mıtıq. Əzizən vətən, gəl indi bunun dalına baxalım. Görün, yəni deməli deyir ki, pulla görəcəkdir, 50 yaşına kimi adamların içində onu qədər oturuşunu, duruşunu bilən, danışığını danışa bilən, alicənab adam yox imiş, 50 yaşında adamı tap. Gəlin damına baxaq. Özümə parmağı, şəhsən mənim nişanlımın 50 yaş olmağına baxmayaraq, bu ki, 90 gəzən 20 yaşında oğlanların hamısından 44 yüksək sənə gələdi. Gör nə deyir, indi TikTok'a girməyən adam var mı Azərbaycanda? Elə bir gənc var mı ki, içi mən qarışıq? İçi mən qarışıqda elə bir adam varmı Azərbaycanda TikTok'a girməsin? Bəziləri sevərək girir. Bəziləri orada götə baxmağa girmir. Orada o qədər gözəl kadrlarda atırlar ki, şəxsən bir də görsən ki, adam
Baxır da qəzalardan belə başqa-başqa hər bir cürə şeylər olur. Bizim de videolarımız atırlar ona. Yani Azerbaycan'da hamı TikTok'a girirmiş 20 yaşında. Hamı TikTok'a girirmiş Azerbaycan'da. Hamı şərəfsiz, namussuz uymuş deyir. Bu ağzının danışını bilmeyen İraq gədəbəylərdən, bu gədəbəyin eşşək, dişi eşşəyi. Deməli fikir verin. Görün xalqı necə təqdir edin. Baxın. Deməli, Azərbaycanda TikTok'a girənlərin hamısı TikTok'dan pul qazanırmış. Sənə təhsil verənin zatına nələr? TikTok'a girənlərin hamısı pul qazanırmış. TikTok'a girənlər araq içib, sonra da kusub küçələrdə it ağzını yalayırmış. Bu eşeğin şeyinin başı qədər bunun nə ailəsində ağıl yoxdur. Bu durum camaata, cırıq qızı, cırıq camaata şey gəlir, ha? Ben bunu böyle şey eledim ha. Ben bunu öyle mədəni şey şey. El eləyirəm kənddən daş deyibsi qovarlar ha. Elə günə qoyaram sizi. Çaşmayın. Deməli bütün cavanlar TikTok'a girilmiş. Çoxsu pul qazanırmış. Hamı da arağa TikTok'dan qazandığı pulu 2 manatlıq arağa verib. Kusurmuş, piyanskalıq eləyirmiş. Küçədə yatırmış, it ağzını yalayırmış. Gör. Sənin zatının ağzını. Sənə tərbiyə verənin. Əsəbləşmək istəmirəm görürsüz xəstəyən. Soyuqlamışam da. Sözün açı hamamdan çıxdım. Balkonda siqaret çəkdim. Baş açıq. Biraz soyuqladım da olan şeydir. Düzəlirəm bu şey yaxşı. Düzəlirəm. Sözün açıq düzələrdim. Özümün səhvim oldu. Dünəndən heç bir tədbir görmədim. Dedim keçib gedər. Bugün gedib dərman zad aldım və yaxud zəncəfil aldım. Yəni dərman da aldım, zəncəfil. İndi tərliyirəm özümə gəlirəm. Deməli dəyərli vətənlər, dəyərli soydaşlar. Baxın bu hələ bu cırığa baxın, cırığın bir evet danışığına baxın. Cırığın. Gençten 100 gram internetten kazandığı pullara karıp araba verirler. Bazen içinden 100 gramdan sonra da yollara yıkılırlar. Şahsen ben o zamanları istemiyorum. Ananın üstüne yıkılmadılar ki. O erinin neslindeki yupka giyinenlerin üstüne yıkılmadılar ki. Şeyin üstüne yıkıldılar da. Asfalta yıkılırlar da. Ne cemaat bu təhqir edirsən? Kişisi elçi geldi de yani adet enelerim deyir valideynlerim karışa bilmez ha deyir mənim valideynlerim karışamaz gel bir baka gör bu 17 yaş olan da belə qaraçıdırsa 17 yaşında kızın belə qəhbə şüvənliyi varsa 100 ilin qəhbəsi kimi danışır ha bu insan sərrafsa kişisi məndən də savadsınız çoxunuz dünya görüşlüsünüz gör 17 yaşında kızın belə qəhbə danışığı varsa Hələ kənddə böyüyən ha. Kənddə böyüyən. Görün indi bu adam o kişinin oğlu da bunu qayırır. Ata bala qayıracaqlar da yola verəcəklər. Pul olsun pul. Gecəyə baxaq hələ. Baba, 3 dəfə elçi gəlibmiş, maması vermiş. Ya bir Antalya'da nə gəzirdin ha? Antalya'da be səni kim aparmışdı? Antalya'ya. He, ola bilər oğlunla getmişdin elə mi? Oğlu aparmışdı. Oğlu qayırdı verdi atasına. Zordu da. Zordu da. Niye olmasın ki? Niye olmasın ki? Heydər Əliyev qayırdığını, o nədir o klinika var idi, o nəydi adı, onu yazın zəhmət olmasa. Klinikanın rəisi, həmişə deyirdi mi? Nəydi o? Şıxlinski idi, nəydi? O qızına, qadının adını yazın. Heydər qayırdığını son vaxtlar İlham Əliyevə tapşırdı. 40-ı çıxmamış Heydərin. Hələ xaladelnikdə olanda İlham Əliyevdən həmən adam qayrışanda hə Leyla Şıxlinski. Leyla ilə qayrışanda çox seksual şeydi ha. Dəhşətli dərəcədə seksualdı o Leyla. Çox təmizkar, indi hər şey demək. Çox təmizkar, çox dəhşət. İnanın ki, çox seksual bir qadındır. İlham Əliyev dədəsinin məşuqəsini saldı yatağına, mehriban da tutdu, onu itin götünə soxdu, İlhamı çıxartmadı, orada qaldı. İndi fikir verin, ha, görün bunun danışığına baxın, bunu da... Deyir ki, 3 dəfə elçi gəldilər, valideynin vermədi.
Allah hatan elçi geldi. Sen 16 yaşında Türkiye'de apar dedeli balalı dinceldi filan. Sen hara elçi geldi? Ne elçi geldi? Bak şöyle et anla bak. Cedebey'den, ay Cedebeyleri biz de Cedebeyli sayılırız. Ha niye bir tane siyasi faal çıkmıyor? Belesi çıkıyor. Ha? Milyonu var da o arvadı değil mi? O anasının corunu ya dedesinin neyini neyine diyeyim o. Milyoncu dediğiniz var. Onun bile ne? Onun bile ailesi mi var? Dört arvadı alıp beş ay arvat borçluydu. Kimi söyleyeyim ben? Kimi söyleyeyim de? Söylemeye de adam tapıram neslinde bir. Hiç olmazsa gıdılasın bunu. Söye bilmirəm ay kişi. Yani nece söye bilər ama bu 5 arvad alıp 5'ini de tulluyubdur. Bu kadrları yayan 4. arvaddır. 4. arvad yayıp bu kadrları bilirsiniz. Hamısını adınla familiyasından bilirəm. Biz sadece xəstəyim dur onları yazıp cemaatin sesini efirə verip qan salmak istemiyorum orada. Sadece onları yazmalıydım demeliydim adam familiyayla. Görürsünüz ki xəstəyim eləmədim. Gələcək efirlerde belki eləyirəm mənim üçün maraqlı olsa. Gör ne deyir ya. Qatığa bak, qatığa. Qatığa bakın, qatığa. Deyir ki, üç dəfə elçi gəliblər qayta. Yalancının var yoxuna. Yalancının anasının, nəslinin, kişilərinin bığına, papağına. Gəl danla baxaq. Nəsildən qeyrət çıxıb. Bu nəsildə bir kişi yoxdur, iki tərəf nəsildədir. Əsəbləşə də bilmirəm. Gençten de 100 gram internetten kazandığı pullara karşı araba verirler. Bazı içinden 100 gramdan sonra da yollara yıkılırlar. Şahsen ben o zamanları istemiyorum. Aslında çıkana da diyelim. Elçi gel. Deyir, mənim paltarıma belə valideynim qarışanmaz. Cırıqdır da, valikdir de. De, yani adet ənənlərimizə uyğun olaraq. Bu her şey. Üç dəfə haçan elçi gəldi. Dördüncü arvadı təzə boşayıb beşincini. İki üç aydı boşayıb. Dördüncü arvad dəsəbləşdi səni şey elədi. Bu videonun zadı o yayımladı. Deməli gündə elçiliyə mi gəlirdi o? Ha? Yoxsa həftədə bir dəfə gəlirdi mi elçiliyə? Ve dördüncü arvadı bir neçə aydı boşayıbsa ya bir neçə həftədə boşayıbsa. Bir il bundan qabaq ne gəzirdin o milyonçuyla Türkiye'de, Antalya'da? Ha? Mənə yer eləyən nədir? 17 yaşında cırıq bütün Azərbaycanı dolayıb. 17 yaşında cırıq Azərbaycan dolayıb. Görürsünüz ay millət. Ay mənim can əzizlərim. Ay mənim millət, mənim bacılarım, qardaşlarım, atalarım, analarım. Mən deyəndə ki, çox iş adamları var ki, anasının arvadının başını tutandır. Ha bunun milyonu var, bunun var yoxunu sikim mən. Ha bunu bir dəfə bu uğraş üzür istəyirəm, çox çox üzür istəyirəm. Bir də çıxmaz ağzından söyüş, xəstəyəm. Üzürü hesab. Ha bu əclafın oğlu əclaf, nə tər olur elə 50 dəfə deyəndə bir dəfə səsini çıxartmır. Moskvanın yarısını alıb, Xırdalanın yarısını alıb, Gədəbəyin yarısını alıb, milyonları var o uğraşın. Bir dəfə bizə kömək eləyib bir. Ha bu başından mı düşünür yoxsa aşağıdakının başından mı düşünür? Nə tər oldu da 5 dənə arvad aldı boşadı. Xoşbəxtliyi 17 yaşında bu cırıqda mı tapacak? Görürsünüz mən deyəndə ki Natasha'nın ağ baldırının arasına dilleyen adam ana xəstə anasını yaddan çıxardır. Deyirsiniz belə elədir. Terane Qumral, Şənkirlər gəldi Terane Qumralın kızından bir gecə keçirməyə. Üç otaqlı ev aldılar. 100.000 pul verdiler. Ama bütün halkın namus davasını eləyən burada. Bir nömrəli adamam mən. Azərbaycanda kimsə İlham Əliyev üçün məndən güclü düşmən ola bilməz. Bir de sen Mirzəli başka taktikada ola bilər. Başka taktikada ha. Halkın sevgisini kazan. İdeaların olsun. Hem bacardığımı da harici danışıqlarımla edirəm. Amerika'nın əlaqələriniz de genişdir. Her tərəfli iş görürəm mən. Yani aziz həmvətənlərim, bu boyda xalqın iki nəfər ölkədə ümidi varsa, en güclü ümidi olan adam iki üç nəfərdən biri Qabirdir. Burada çığırdım, bağırdım, 15 gün səsləndim, maşını dəyişmək lazımdır. Maşın stuk eləyibdi. 1100 euro pul yığıldı, 1100 euro.
Ne sağ olsun borç verdiler gettim. 3500 4500 dolara, euroya daha doğrusu. Aldım onu. Bu şehirden o şehre gidebilmirim. O kadar itibarsız diye. Burada normal maaş almak istiyorsan 7, 8'den 15 mine kadar. He. Komşu ülkelere de gidebilirsen serbest. Strasbourg'a zor. Yoksa poka çıktı. Ne ter olur he. Köpeği oğlu 5 arvad alabilirsen, bu boyda emlakçılara sahip olabilirsen, 16 yaşında kızı Antalya'ya aparıp 69 yatabilirsen, bize gelende sen pulun olmur ha. Ona göre değil ama yardım elemeyenin, bizi tanımayan, halk cephesini, Kabil'in yanında olan bloggerleri tanımayan, özünü tanımır, namusunu tanımır. Ve tanıyırsa da hesap sorulacak. Meyşer ayağına çekilecek. Köpeği oğlu köpeği. Azerbaycan işgal altındaydı. He. Niye destek vermirdin canını koyan oğlanlara? Çin'den bile, Hindistan'dan bile, İran'dan bile Azerbaycan bloggerler geder. Çin'den Hindistan'dan bütün dünya Kabil geder. Bizim bloggerler geder. Güçlü bloggerler var mı? Azerbaycan bloggerleri geder. Gösterin görün var mı? Ama benim ettiğimin onda birini elemeyen seviyeli adamdı. Seviyor onu. Çeçen blogger var ha. Ben çektiğim eziyetin onda birini çekmeyen blogger için gör nece Çeçenler esir. Ermeni blogger var. Ermeni. Görün nece ayda 10 bin dolar hayır ol. Tesevvür edilirsiniz mi siz? Aziz hemvetenim. Ben de burada hastalanmışım. Diyorum ha zencefle de 2 euro vermeyeyim. Ama derman, uşakların dermanı pozuldu. Böylerde bile nece faiz alabilir. Antibiyotik alsam 4-5 euro dolar çıkacak. Yani 10 euro 50 işini vermeyeyim de 8-10 euro. Benim günüme cüzdanıma bak cina. Bu perpetuların kahvelerin kaymak yemeğine bak ha. Ha bir dünya düzelende sen de neslinde 16 yaşında kızları 15-16 yaşında Antalya paran olmayacak ama şerefsiz. Ay alçak. Hele gel danla bakalım. Olsun da beynim karaktı istemiyorum. Mesela yaxşı ki siz benim bu hele xeste vaxtıma düştü ha bu söhbette. Sağlam vaxtıma düşseydi. O nesillerde iki nesilden gelir o söhbət. Bir dənə deşik koymayacaktım. Hadi canım bakalım. Görürsün mehkeme ile korktu. Ha, seni söymeyen adam var. Minlerden adam söylüyor. 100 bin adam söylüyor. Sen hepsi bak. Bütün evlenemeyen cavan oğlanlar. Hamısı pahıllığından yok. Böyle kıskançlığından. Yani zamana da demeyeyim. Değil? Bu, böyle sürtük rejimin bu vaziyete halkı getirmeyine göre hamı söylüyor seni. Get 100 bin adam mehkemeye bir. Yalancının var yokunu, yalancının neslini ermeni emizdirsin. Senin ailenin işi değil, öz işini idi, elə mi? Kişinin varına, dövlətinə görə ondan bir yerdə olmağı qərara gəlmişsiniz. Kasıp kişi olsaydı, yine onu seçerdiniz. Bəli, yine de giderdi. Çünkü o kişi benim... Osturak'ın kızı, Osturak. Cırak'ın kızı, Cırak. Ha, bu aşığın kızıdı da, aşık. O aşığın kızıdı bu. Ne danışırsan, sen anan özü efirde demedi ki. Sen anan özü efirde demedi mi ki? Demedi mi ki senin anan? Demedi mi? Mən ağzına qurt düşən kasıb adamlara vermərəm kızımı. Pulu var idi vermişəm, yaxşı eləmişəm. Puluna görə mənim kızım quymaq yemək istəyir. Mənim kızım quyruq yemək istəyir. Sən anan demədim o üçün efirdə.
Mən təhqir eləyib bu adam. Səni təhqir eləyib bu adam. Azərbaycanda kişi yoxdur 50 yaşına kimi. Ancaq 50 yaşında tapa bildim. Gör anası bir təhqir elədi o gün göstərdim. Balası bir təhqir eləyir. Hə belə olar ha. O kişi kasıb kişi olsaydı, o kişi 50 yaşında kasıb kişi olsaydı, yenə də onu seçərdiniz. Bəli, yenə də gedərdim. Çünki o kişi mənim ən zor zamanlarımda, mənim malik olduğum zamanlarda mənim yanımda durub, özüm istəmişəm, özüm getmişəm. Neçə ildir? Yalancın atasına lənət. Sənin o kişi evindən gördükdə kadrları. Aboy sallanıb başına düşür. Əyək basmağa bir dənə taxta yox idi, normal taxta. Nətər o səni malicə elətdirdi deyirsən. Malicə elətdirdi. Amma sən bir dənə başının üstünə iki rolon aboy alıb çəkdirmədi. Ha? Elə bir cındır günündə bizim kətdə çox adamın mal damısı sizin evinizdən yaxşıdır. Elə gündə səni yaşatdı, amma səni malicələrini elətdirdi. Ha, neçə illərdir. Görürsün neçə illərdir. Hə, 16 yaşında qızın atası var, anası var. Sən atan anan olan yerdə. Bu kim idi haranın petoğuydu sənin yanında olsun zor zamanlarında. Bay bay, zor zamanları da var imiş bu. 18 yaşına kimi valideyn atveçatda cavab deydi balasının. Zoruna da, xoşuna da. Fikir, hələ dalına baxın. Neçə ildir münasibətiniz var? Demir, getmişdin nişan. Toy bir il dolu, vay millət. Bir il bundan qabaq evləniblər bunlar. Baxın. Və harada tanış olmuşdunuz oyla? Mən onunla tatildə tanış olmuşam. Antalya'da tanış olmuşam. Tatildə. İkicə gün, beş gün bu petoğun dalına düşüb Türkiyədə otellərdə 69 yatıblar. Tatil demək əvəzən, tatillərdə deyir, tatillərdə. Deyir ki, mən bir il bundan qabaq, indi 17 yaşı var. Deyir, bir il bundan qabaq, keçən evə deyirdin 18 yaşım var. Deyir, tatillərdə tanış olmuşam mən bir il bundan qabaq. Ay ki, bir ildir bunlar evlidirlər. Ando səslərini ataram, dəhşətə gələrsin. İndi xanım icazə versə səsini yayardım. Mən soruşmadım, səsi efirə verim ya verməyim. Bir ildən çox devlidirlər. Bunların obyektlərini zadı hamısı mənə atacaqlar. Nələri var nələr. Əksinə özünü poxa soxdu. Qulağını kəsəcək hakimiyyət. Bütün əlindən milyonunu alacaq. Milyonçudur. Bir il bundan qabaq tatil aparıb. Sən 100 dənə qoyunu aparan bir dənə sağlam oğlan tapanmadınsa. Belə pis mənada demirəm. Mən də kətçiyəm. Mənə kəndüşka. Yəni, kətçilər inciməsin, ha, mən də kətçiyəm. Kətdən ötərdə ölürəm mən. Prost, beləsinə deyirəm, o əyəqi gözü əyəqin altını görməyən, kənduşqa. Xeyr ola, sən bir dənə 100 qoyun olan, bir normalli bir oğlan tapmadın 50 yaşına kimi. Biri bundan qabaq səni tatilə aparan kimi idi, ha? O tatilə aparan adam iki dənə aboy vurub başının üstə vuranmırdı. Gəlin dalına baxaq. Gəlin dalına baxaq. Çünki o kişi mənim ən zor zamanlarımda, mənim malik olduğum zamanlarda mənim yanımda durub, özüm istəmişəm, özüm getmişəm. Neçə ildir münasibətiniz var idi və harada tanış olmuşdunuz oyla? Mən onunla tatildə tanış olmuşam, Antalya'da tanış olmuşam. Bir ildir tanış idi, 6 aydır nişanlı idi. Bir ildir, ha. Bəs inşallah toy nə vaxtı? İnşallah oyunda yaşımı düzəlməyini gözləyir. Əbəd, yaşının düzəlməyini gözləyən cırıq, soska. Və sən o günü efirdə deyirdin 18 yaşım tamam olub, baxı. 18 yaşım tamam olub evlənmişəm. İndi yaşını tamam olmağı gözləyirsən. Vallah deyirəm, mənə inanırsınız da. Xanımdan icazə almamışam, yəni bəlkə də yazıb göstər, görüm. O gün bəlkə də xanım yazıb, salam, görüm, həmən xanım yazıb bu. Yox, yox, ya kimsə deməyibsə səsini yayımlayan var. Öz qohumlarıdır. Yəni, and olsun, bir il bundan qabaqdan evləniblər. Birisi də 18 yaşı yoxdur deyə zaksa gedənməzlər. Bir il bundan qabaq molla kəbinindən evləniblər. Hələ bir ildən çoxdur. Türkiyədən belə gəzdirib belə hər yerdə. Nəhayət ki, bunlar nəysə qeyd edilmişlər, yoxsa nəysə qeyd edilmişlər bunlar. Dördüncü arvadı, prinsipiallı, bunun hər şeyini çək. Bu qız, arvadların hamısına yaxşı baxırmış.
Bu 50 yaşındakı göt verən var ha, göt verən, çalan şiq, dil vuran. Bütün arvadlara qəşək baxırmış, bütün arvadların hamısına ev alıbmış. Amma bu qıza ilişəndən arvadlara hələ-hələ dördüncü arvada yaxşı baxmadığına görə, dördüncü arvada, dördüncü arvad il dönümünü qeyd eləyən zaman adamza soxuşdurubdur. İçəriyə adam soxub, nişan kasetidir, evləmə hamısını əldə eləyibdir. O siz gördüyünüz kadrlar var ha, o belə ağızlarına şey verirlər. Ha, o bir il bundan qabaq çəkilən kadrlar. İndi o evi görsəz imarətdir, ev deyil orada elə. Nə danışırsınız? Yəni adama yer eləyən nədir? Əmən, belə pişmazın. Yapı İlham Əliyev qarşıq biz şeyimizə doluyuruq, yəni bizi aldadırlar. 17 yaşında qız bizə gör nə oyun oynayır. Fikir verin ha. Bizə nə eləmir ki, atmosfera gəlir də. Bütün xalqı təhqir edir, bütün cavanları təhqir edir. Özünün bu keçə dəfə dediyi söz bununla uzlaşmır. Anasının dediyi balasından uzlaşmır. Hani o, özləsi ki, hani o kişi, başına papaq qoyan o, papağına soxduğum o kişi aradadır ki, siz arvadlar, qızlar, bu cırcırıqlar düşmüşsünüz ortaya. Hani niyə çıxıb o belə bir dənə yayıma çıxıb cavab vermir? Düşmüşsünüz o cırcırıq efirlərə. Bir dəfə mənim efirmə niyə zəng eləyib? Demirsiniz ki, nə istəyirsən məndən? Qabi, mən də sənin dünyanın kaç bucaq olduğunu elə suallar verim ki, sənin şeyindən girsin ağzından çıxsın. Sonra bir-bir girsin hamıza. Elə suallar verim ki, nəsə, çox danışdırmayın məni. Gedirlər, onlar da bilmirlər nəsə. Elə sual verən bərdən girən ona.